götürülür. Devam edeyim. Faiz artırma ve faiz azaltma. 20 ədədini 10% artıraq. Şagirdlər, baxın burada belə bir cümlə yazacağım. Mən burada bir də birbaşa yazmışam. Amma niyə görə 110-a vururuq? 100-ə 110-a vururuq? Onun səbəbini açıqlayım sizə. 20 ədədi öz yerində. 20-nin 10%-i 20 vurulsun, %10-dur. Elədir mi? %10. 20-ni 10% artırmaq, 20-nin üzərinə 20-nin 10%-ni əlavə etmək lazımdır. Baxın, burada 20-ni mötərizə xaricinə çıxarsam, burada 1 qalır, burada isə %20 qalır. Aydındır mı? Burada %20 qalır. %20. Bir ədədini %100 yazsaq, üzr istəyirəm, burada 10 qalır. Bir ədədini %100 yazıb üstünə %10 gəlsək, eləyəcək 20 vurulsun, fikir verin, %110. Məhz ona görə də bu hesablamanı yazmamaqdan ötürü 20 ədədini 10% artırarkən siz onun 110%-ni tapın. Bu kifayət eləyəcək. Aydındır ki, 10% azaldığında da 90%-ni tapmalıyıq. Məsələyə fikir verək. Məhsuldarlıq artdığından, əkinçi nəzərdə tutduğundan 30% artıq olmaqla ərazidən 390 ton məhsul götürdü. O, əvvəlcə nə qədər məhsul götürməyi planlaşdırırdı. Fikir verəyim bura. Əkinçinin planı 100% idi, elədir mi? Lakin əkinçi 30% artıq götürdü. Bax, diqqət eləyin bu nöqtəyə, ha. Yəni, plan 100% götürülür. Əkinçinin götürdüyü 390 ton onun planlaşdırdığının 130%-dir. Yəni, 390 ton bütün planın 130%-dir. Yəni, 390-ın 130%-dən getmir söhbət. Nəzərdə tutulan məhsulun 130%-i 390-dır. Yəni, bu faizinə görə ədədin tapılmasıdır. Faizinə görə ədədin tapılmasını digər tərəfdə izah eləmişdim. 390 vurulsun, 130-da 100. Enerji 300 ton. Yəni, siz həqiqətən də 300 tonu 30% artırsaq, bu plana görə nəzərdə tutulan məhsul idi. 30% artırsaq, yəni %130-un tapsaq, o zaman alınacaq 390. Baxın, çox sadədir bu. Çəkinmək lazım deyil, diqqətlə fikir verəndə aydın olur ki, burada nə demək istəyirəm. Yəni, burada nə demək istədiyim aydın olur. Cavab 300 ton olur. Davam edən şagirdlər, kəmiyyət dəyişikliyinin faizlə ifadə edilməsi. Burada kəmiyyət məhsulun çəkisi nəzərə tutulub. Yəni, mənim nəzərə tutduğum məsələyə əsasən. Məhsuldarlıq 5 tondan 8 tona kimi artıb. Elədir mi? Neçə faiz artdığını soruşur. Şagirdlər, burada kəmiyyət dəyişikliyindən söhbət gedir. Diqqət eləmək lazımdır. 8 çıx 5, 3. Yəni, ilk öncə 5 tonun nə qədər artıb 800 ton olduğunu götürmək lazımdır. 5 ton əvvəl, əlbəttə ki, burada 3 ton artıb. 3 ton artdığından həmin burada artan nə qədər artıbsa mən onu surətə yazıram. Artan ədəd nədirsə, onu da məxrəcə yazıram. 5-də 3 vur 100% nə elədi? Elədi 60%. Məhsul 60% artıb. Yox, desəydi ki, 8 tondan 5 tona azalıb. Onda neçə faiz azalıb? Diqqət eləyin, bir anlıq düşünəyin. 8 tondan 5 tona neçə ton azalıb? 3 ton. 3-ü yazıram sürətə. Dəyişdirdiyim ədəd 8 olduğuna görə 8-i məxrəcə yazıram. Əlbəttə ki, mən burada 8-i dəyişdirirəmsə, 8-in faizi ilə getməliyəm. Baxın, ın şəkilisi burada da özünü göstərir. 8-in. Yəni, məxrəcdə 8 olacaq. 8-ə 3 vur 100 nə elədi? 37,5% azalıb. Yəni, mən bunu çoban dili yazmışam. Siz loru dil deyə bilərsiniz buna. Yəni, nə qədər artıb, nə qədər azalıb, onu sürətə yazırıq. Nə artıb və ya nə azalıbsa, onu məxrəzə yazırıq. Məsələn, yuxarıda 5 artmışdı. 5-i məxrəzə yazdıq. Aşağıda isə 8 azaldı, 8-i məxrəzə yazırıq. Yəni, bu şəkildə də tapırıq misalı.